Yeni Azərbaycan Partiyası, Veteranlar Şurası və Partiyanın Gəncə Şəhər Təşkilatı 28 may Azərbaycan Dövlətçilik Tarixinin Şanlı Səhifəsi adlı dəyirmi masa keçirib. Veteranlar Şurasının üzvləri Gəncə Daşkəsən, Qazaq Tovuz İqtisadi Rayonları üzrə partiya fəalları, tarixçilər və tədqiqatçıların iştirak elədiyi müzakirələrdə zəngin dövlətçilik ənənələri olan Azərbaycan xalqının 20-ci əsrin əvvəllərində Müsəlman Şərqində ilk demokratik respublika yaratmasının mühüm tarixi nailiyyət olduğuna diqqət çəkilib. 1920-ci ilin əvvəlində Bolşevik işğalından sonra süquta uğrayan Xalq Cumhuriyyətinin üçrəhli bayrağının 71 ildən sonra əbədiyən səmalara yüksəldiyi vurğulanıb. Ümummilli lider Heydər Əliyev tərəfindən müstəqilliyimizin əbədi və daimi olması istiqamətində qətiyyətli tədbirlərin görüldüyü, bu siyasətin partiya sədri İlham Əliyev tərəfindən inamla davam etdirildiyi qeyd edilib. Vətən müharibəsində qazanılan zəfərin bütün dünyaya Azərbaycanın yaratdığı reallıqlarla ayaqlaşmağın zəruriliyini göstərdiyinə diqqət çəkilib. Azərbaycan Demokratik Respublikasının yaradılmasını hamıya çatdıraq. Biz keçmişi bilməsək, bu günümüzü, sabahımızı heç vaxt qiymətləndirə bilmərik. Və o vaxtı həqiqətən çox belə igid, bilikli insanlar olublar. Azərbaycan Demokratik Respublikasını yaradıblar. İlk respublika olubdu müsəlman aləmində. Və bu nümunəvi bir hadisədir. Bunu geniş kütlələrə yaymaq bizim borcumuzdur. Azərbaycanda demokratik bir proses gedirdi. Bütün xalq birləşmişdi və onların yeganə bir məqsədi var idi, arzusu var idi. Azad olunsun, öz müstəqilliyini yaratsın və sərbəst inkişaf etsin. Ona görə də bu tarix hər birimizin qəlbindədir və daim Azərbaycan müstəqilliyinin fəxri olacaq.